Sehniye, bestekar, Azerbaycan Respublikası'nın emektar ince senat kadimi, hamımızın sevimlisi, yaddaşlardan hiç vaxt silinmeyeceği musiqilerin bestekarı Aygün Semedzade'ni davet edirəm. Buyurun, karşılayın. Aygün Hanım Semedzade. Salam, güzel Şəki. Hamınızı bu güzel məkanda görməyimizə şadıq. Şəkinin sakinleri, Şəkinin qonaqları, festival iştirakçıları və festivalın qonaqları. Bu mötəbər tədbirin 8-ci Beynəlxalq Musiqi Festivalının açılış mərasimində ilk gündə bizim konsertimizin keçirilməsini, müəllif gecəsinin keçirilməsini məsləhət bilənlərə öz təşəkkürümü bildirirəm. Azərbaycan Bəstəkarlar İttifaqına, Firəngiz xanım Əlizadəyə öz xüsusi təşəkkürümü və minnətdarlığımı bildirirəm ki, belə bir etimada bizi layiq görmüşsünüz. Çox sağ olun Firəngiz xanım. Biz bunu heç vaxt unutmarıq. Çünki və Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinə və əlbəttə ki Şəki şəhər icra hakimiyyətinə öz dərin minnətdarlığımı bildirirəm. Bu qonaqpərvərliyə görə, bu gözəlliyə görə. Çox yerlərdə biz konsert səfərlərində də oluruq və Azərbaycanın paytaxtında dəfələrlə konsert vermişəm. Amma mənim üçün Şəki hamı bilir ki, özüm Şəkili olmasam da ən çox sevdiyim Bakıdan sonra bəlkə Bakı qədər sevdiyim ikinci bir məkandır. Buranın çox maraqlı aurası var. Bəlkə də uzun əsrlərin böyük mədəniyyətini qoruya-qoruya gəldiyinə görə və bugün biz bugün də bu tarixi, Azərbaycan tarixinin ən gözəl izlərini məhz bu şəhərdə gördüyümüzə görədir. Bu şəhərin hər daşında, hər torpağında, ağacında, suyunda mədəniyyət ab havası var və buna görə də bu mədəniyyəti qoruyanları bir daha alqışlayıram və istəyirəm ki, bugün bu sənət gecəsini açıq elan edeyim. Bizi bugün Azərbaycan Respublikasının xalq artisti Teymur Göyçayevin rəhbərliyi ilə Azərbaycan Dövlət Kamera Orkestri, Qara Qarayev adına Kamera Orkestri müşayiət edir və istərdim ki, sizi çox yormayaq və elə ilk musiqi nömrəsini sizə təqdim edim. Orkestrin ifasında vals. Thank you.
belə qərara gəlmişik ki, konserti mən təqdim edeyim, ifaçıları və mahnıları. Və ilk mahnı sizə təqdim olacaq, ilk mahnı Məktəb İlləri. Və bu mahnını bugün sizin qarşınızda Leyla İdrisova və Vüsal Hacıyev ifa eləyəcək. Sözləri Kemal Xamabiyevə məxsusdur. Buyurub dinləyə bilərsiniz. Mən tez-tez səhnəyə gələcəm və hərdən bir də sizin üçün müğənnilərlə bərabər mahnı da ifa eləyəcəm. İndi isə iştirakçıları dəvət edirəm. Geyimimiz hüququmuz biridi, şair dedi hamımızın adı da. Ele bil ki boyumuz da eyniydi, aman Allah ne hoş bektik biz onda. Bir müellim töhmetiydi derdimiz, bir töhmetten için için yanardı. Hele onda bilmirdik ki bunu biz bir gün nice hasret ile anarız. Dünya hele bizim için nağıldı, minazul alışırdı, yanırdı. Özümüzü biz hamıdan ağıldı, özümüzü nebek nebek sanırdı. Mektep illeri ömrümün en şirin duygulu kaygısız günleri, her anı bir ömre beraber seyirli günleri, en temiz arzulu günler. Mektep illeri ömrümün en şirin duygulu kaygısız günleri, her anı bir ömre beraber sehirli günleri, en temiz arzulu günler. Yazılanı bir silgiyle bozmada bizim için ne asandı ne asan. Hele onda bilmirdik ki bunu bir tane yazan bozulmayan yazıdan. Yazılanı bir silgiyle bozmada bizim için ne asandı ne asan. Habersizlik ömrümüze biz hele talih yazan bozulmayan yazıdan. Dünya hele bizim için nağıldı, minazul alışırdı, yanırdı. Özümüzü biz almadan ağırdı, özümüzü ne bekteber sanırdı. Mektep illeri ömrümün en şirin duygulu kaygısız günleri, her anı bir ömre beraber sehirli günleri, en temiz arzulu günleri. Mektep illeri ömrümün en şirin duygulu her anı bir ömre beraber sevgili günleri, en temiz arzulu günleri. Müzik.
mektebilleri ömrümün en şirin duygulu kaygısız günleri her anı bir ömre beraber sehirli günleri en temiz arzulu günleri mektebilleri ömrümün en şirin her ana bir ömre beraber sevimli günleri en temiz arzulu günleri en temiz arzulu günleri en temiz arzulu deyim belki de gece oldu belki de utandım gülersen diye kesti yollarımı korkaklar uduzdum bu vaksız deli sevgiye susmaya mecburdum ne aşk ne zaman yerinde değildi ne deyim indi kismet mi değil mi bilmiyorum ama gecikmiş etiraf değiller buna susmaya mecburdum ne yaşlı zaman yerinde değildi edeyim indi ismet mi değil mi bilmirem ama gecikmiş etiraf değiller buna ömrüne konağı sevdim yolundan uzak neyim daha susar gözümde, uyuyar yüreğimde, diner mahnılarımda. Ömrüne konan sevdim, yolundan uzak neyim. Daha susar gözümde, uyuyar yüreğimde, diner mahnılarımda. Gizlice arkanca bakardım senin. Yoluna çıkmadan cesaret hanım İmzasız bir mektup gelmişti sana Susarlam kelmene de yadında mı? Tez mi doğulmuşsan geç mi rastladın Sana ne deyim ki adında kalın Ne yazdım ne dedim ne dinledim Sen de gözlerimle buna bilmedin Ömrüne konağı sevdim Yolundan uzaktın eyim Daha susar gözümde Uyuyar yüreğimde Diner mahnılarımda Ömrüne konağı sevdim Yolundan uzaktın eyim Daha susar gözümde Uyuyar yüreğimde Diner mahnılarımda Nezmi doğulmuşsan geç mi rastladın Sana ne diyeyim ki yadında kalım Ne yazdım ne dedim ne dinledim Sen de gözlerinle duyabilmedin Ömrüne konaktı sevgim Yolundan uzaktı değilim Daha susar gözüm
yolundan uzaktın eğilim. Daha susar gözümde, uyuyar yüreğimde, diner mahnılarımda. Daha susar gözümde, uyuyar yüreğimde, diner mahnılarımda. İndi sizə təqdim edəcəyim musiqi əlavə təsir filmindəndir. Vals. Akordeon və orkestr üçün vals. Akordeonda Respublikanın xalq artisti Ənvər Sadıqov. Buyurun, dinləyin. Musiqi haqqında bir iki kəlmə istəyirəm söz deyim. Firəngiz xan mənə bir neçə də deyib ki, sən təvazökarsan. Bəlkə indi bugün mənim dediyim sözlər təvazökarlıqdan kənar olacaq, amma istəyirəm deyim. Bu əlavə təsir filminə yazılmış bir valsdir və çox maraqlı bir epizod idi. Orada professor obrazı var idi. Bizim bir görkəmli aktyorumuz Şamil Bey ifa edirdi onu və çox maraqlı bir epizoddur. Orada uşaq xəstə, Down xəstəsi olan bir uşaqla oyun səhnəsidir. Gəlinciklərlə oyun səhnəsidir. Dedilər buna belə bir musiqi yaz ki, həm təsirli olsun, həm də biraz işıqlı olsun. Və ondan sonra həmən filmin deməli epizodik rolunda oynayan Şam müəllim mənə zəng vurdu. Dedi ki, sən məni orada baş qəhrəman elədin. Birdən-birə deyil, mən özümü orada epizodda yox, baş qəhrəman kimi hiss elədim bu musiqiyə görə. Və buna görə də mən
hem özüme teşekkür ederim hem bizim güzel musikiçimiz Enver Sadıkov ve Evez Muradova öz teşekkürümü bildirem. O da burada iştirak edir. İndi size təqdim edeceğimiz musiki rəqsidir, dağlı rəqsidir. Yine de Enver Sadıkov'un ifasında eşidəcəksiniz ve burada bu rəqsi istedik ki səhnələşdirək, səhnədə görək ve Balakənddən gəlmiş bir rəqs qrupu böyük məmnuniyyətlə biz istedik ki məhz onlar bu rəqsi ifa eləsinlər. Deməli orada bizim Azərbaycanın bütün bölgələrindən olan yəni insanlara saygımız var, sənət adamlarına saygımız var. Burada mənə biraz maraqlı gələn oldu ki, orada avarlar da oynayırlar və mən onların rəqsinə çox maraqla baxırdım bayaq məşqdə. İndi istəyirəm ki, dağlı rəqsini həmən o rəqs qrupunun ifasında görəsiz. Enver Sadıkov'un ifasında. Thank you.
isə sizə gənc bir müğənnini təqdim eləmək istəyirəm. Çox istedadlı, maraqlı bir səsdir və sevinirəm ki, mahnılarımın ifası üçün və ümumiyyətlə Azərbaycan mahnı janrında olan əsərlər üçün maraqlı bir səs tapmışıq. Nigar Cəlilova, Dəniz sözləri xanım İsmail qızının musiqisi mənim. Gece koynunda garibim sensiz, belki uzaktan bir sorak gelen haber hasreti bir yolluk siler. Deniz dinmeyir, sahil susur, sönmeyir, isyan duruptu. Gözlerim yolda, ne bir gelen var. Kalmışsan harda, harda hayat ne olur? Derler senden yoktu bir haber, ayrı düşer senle. Döndü bütün gedenler senden yoktu bir haber, ayrı düşer mi sevenle. Neler kalıptır sözler reyde, yuva sanıptır aya bakıram, o da dinmeyir senin yerini. Sevgi sönmeyir, isyan buruptu. Gözlerim yolda, ne bir gelen var. Kalmışsan harda, harda hayat ne olur? Döndü bütün gedenler senle, yoktu bir haber, ayrı düşer mi sevenle. Döndü bütün gedenler senle, yoktu bir haber, ayrı düşer mi sevenle. Döndü
düşer mi sevenler? Döndü bütün gedenler senden, yoktu bir haber ayrım, düşer mi sevenler? Biliriz ki Azərbaycan televiziyası her il müntəzəm olarak bu tədbiri işıqlandırır. Bugün de biz Azərbaycan televiziyasına öz dərin minnətdarlığımızı bildiririk ki, buradadılar, bizimlədirlər. İndi isə sizə bir ifa təqdim edirik. Kamança və orkestr üçün simfonik lövhə. Belə deyim ki, bu mənim gələcək iri həcmli bir əsərimdən olan bir musiqidir. Və mənim bugünə qədər yaradıcılığımda kamança alətindən çox istifadə edirəm. Düşünürəm ki, musiqimə rəng qatır, musiqimə gözəllik qatır, musiqimə dad qatır və həmişə də kamança ifaçısı dəyişməz olaraq qalır mənim mahnılarımda, musiqimdə. Bu, Azərbaycan Respublikasının əməkdar artisti Elnur Əhmədovdur. Azərbaycan kamança sənətinin ən gözəl ifaçılarından biri. Xahiş edirəm, alqışlayaq və səhnəyə dəvət edirik. Eşq simfonik lövhəsi.
Size bir duet təqdim edirik. Ayaz Qasımov buyursun səhnəyə və mən bərabər sizin üçün gözəlim səni ifa edəcəyik. Bilirəm ki, birinci konsertdən sonra bu mahnını çox sevirlər, bəyənirlər və bugün də sizin qarşınızda yenə də həmən mahnıyla. Ovuclarımda hissederem Öpüşlerinde saflanan sirri Dudaklarından öğrenerem Senin sevginle göylere kanat açıp Serhoş serhoş gezerem Eşk laylasının şirin yuhusun bir gün Seninle bölüşerem Güzelim sen, bir çiçek sen, gül etrini nefesime çekerim ben. Bir sevdasam, kurtulmaram, yollarında seher akşam gözlerim ben. Yüreğimin içinde sen, seni sonsuza kadar severim ben. Güzelim sen, bir çiçek sen, gül etrini nefesime çekerim ben. Bir sevdasam, kurtulmaram, yollarında seher akşam gözlerim ben. Yüreğimin içinde sen, seni sonsuza kadar severim ben. Soyuk yumuşak ellerini, avuçlarımda hissederim. Öpüşlerinde saklanan sirri dudaklarından öğrenerem Senin sevginle göylere kanat açıp serhoş serhoş gezerem Eşk layla sirrin şirin yuhusun bir gün seninle bölüşerem Güzelim sen bir çiçek sen gül etkini nefesine çekerem ben Bir sevdasan kurtulmadan Yollarında seher akşam gözlerim Yüreğimin içinde sen Seni sonsuza kadar severim ben Güzelim sen, bir çiçek sen Gül etini nefesine çekerim ben Bir sevdasan kurtulmadan Yollarında seher akşam gözlerim ben Yüreğimin İçinde sen, seni sonsuza kadar severim ben. İndi size təqdim edeceğim mahnı, ümumiyyətlə musiqiçilərin her birine həsr olunur. Tənha Rayal adlanır və qeyd edelim ki, bu mahnının ilk ifaçısı İlqar Muradovdur. O bu gecədə iştirak edir, amma öz mahnısı ilə, yəni bu dünyanın ağır biləklə iştirak edir. Amma bugün bu mahnını ifa eləməyi gənc bir müğənniyə həvalə eləmişik. Mən ifaçını təqdim etməzdən əvvəl istərdim, məhz bu mahnını nəyə görə yazdım, onu deyim sizə. Musiqiçilərin hər birinin, yəni piyanoçuların, bəstəkarların evində piano var, fortepiano aləti var əksəriyyətində. Və fərqi yoxdur, yəni bu simvolik bir addır, royal, ola bilər bir başqa alət olsun. Və gün gəlir, həmən o alət susur, həmən o alət öz ifaçısını itirir.
Yəni biz də vaxt keçəcək, nəsillər dəyişəcək və biz də olmayacağıq nə vaxtsa və bizim alətlərimiz, bizim piyanolarımız da tənha qalacaq. Və mən öz fortepianoma, öz rayalıma kənardan baxmışam və elə bil ki, mən o mahnını bir 50 il, 100 il sonra kənardan elə bil izləmişəm və bu musiqini bəstələmişəm. Sözləri Sevinç Çılğının qarşınızda Orxan Cəlilov. Buyurun, qarşılayın. Sessiz odu soymayan hatirem ki ben de kimsesizem sen de kimsesiz tenha hesret kopan hatirem ki tenha hesret kopan hatirem Hanı o titreyen dindire seni Könlünün odunu suyu da belki Bir bıçak derdini bir avuç gemi Hesretin adını bunu da belki Şehirlerin kaynar nefesi Sönmez şöhretlerin vida kelimesi Büyük sehnelerin sevgilenmesi Sen de sahibin hatiresi var Sığınar sinene içenin sua Kökten düşen neçe arzu içinde Uyuyar ümitsiz tenha bir ayak Uyuyar ümitsiz tenha bir ayak Hanı o titreyen dindire seni Könlünün odunu suyu da belki Bir bıçak derdini bir avuç gemi Hesretin adını unu da belki Şehirlerin kaynar nefesi Sönmez şöhretlerin vida kelimesi Büyük sehnelerin sevgi nevmesi
Yanar yüreklerin abidesi var. Sen de şehirlerin kaynar nefesi. Sönme şöhretlerin bir daha gelmesi. Büyük sahnelerin sevinemesi. Yanar yüreklerin abidesi var. Bir de tenha kalan rayayın sesi. Sönme şöhretlerin bir daha gelmesi. Büyük sahnelerin sevgi nermesi. Sen de sahibinin katresi var. İndi yine size hamımızın sevdiği böyle ürəklə deyirəm sevdiyim mahnılardan birini təqdim eləyəcəyik. İkisini daha doğrusu təqdim eləyəcəyik. Amma yenə də fərqli ifadə. Azərbaycan estradasının çox gözəl səslərindən biri, gənc istedadlı ifaçımız və bugün artıq əməkdar artist kimi təqdim edəcəyimiz Nurlan Növrəsli səhnəyə dəvət edirik. Və onun ifasından yağış səslənəcək. Ardıca Bakı haqqında nağılı da ifa eləyəcək və Bakı haqqında nağılda da yenə Elnur Əhmədov ifasında kəmançada və udda isə Nurlanın qardaşı və bizim çox istedadlı sənətkarlarımızdan, gənc musiqiçilərimizdən biri Arslan Övrəsli ifa eləyəcək. Mən indən hamısını dedim ki, yəni ardıcıl olsun, bəlkə bu dəfə yəni səhnəyə çıxmayım. Bir de təqdim eləməyə hələlik ki. Buyur Nurlan. Yağış yağır bu şehre, gör ne güzel bir gecedir. Bir sen bir ben bu şehirde, bir de yağışlı gecedir. Yağış yağır bu köyde, sevgimize heyret edin. Belki yağan yağış değil, gönlümüzün hasret edir, hasret edir. Bugün göyler nəğmədir, ürəyində sözü var. Bu məhəbbət nəğməsini görən harda bilir yağış. Yağış yağır bu ki göyü, sevgimizə heyrət edir. Belki yağan yağış değil, könlümüzün hasretidir, hasretidir. Belki göyler bu torpağa sevgisinden söhbet açır. Yağış yağır bu şehrin, gözlerinden yuxu kaçır. Bu şehirde, bu yağışta, bu gecede bizimkidir. Bu gecede bize bahar
o seherde bizimkidir. Ellerinde, saçlarında, damcıların parıltısı, kalbimize akıp gelir o yağışın kışıltısı. Yağış yağır bu iki göğü, sevgimize heyret edin. Belki yağan yağış değil, gönlümüzün hasretidir, hasretidir. Bugün göğler nağmedir, yüreğinde sözü varmış. Bu mehbet nağmesini gören hardan bilir yağış. Yağış yağır bu köyü, sevgimize heyret edin. Belki yağan yağış değil, köylümüzün hesretidir, hesretidir. Belki göğler bu torpağa sevgisinden söhbet açır. Yağış yağar bu şehri, gözlerinden yoku kaçır. Bu şehirde, bu yağışta, bu gecede bizimkidir. Bu gecede bize bakar, o şehirde bizimkidir. Yağış yağar bu şehrin, gözlerinden yuhu kaçır. Bu şehirde, bu yağışta, bu gecede bizimkidir. Bu gecede bize bakar, o seherde bizimkidir. Hamısı da bele başla, biri vardı, biri yoktu. Nağıllarda şehir çoktur, isteyirem danışan ben. Bir denizin sahilinde nağıl olan şehrim ben.
dünyadan al çoktur. Hamısı da bana başka. Biri vardı, biri yoktu. Nalılardan şehir çoktur. İsteyirem danışan ben. Bir denizin sahilinde nalım olan şehrimde. Dokunan da her daşına, o kaygısız güllerime, men kayıtmak isteyirem. O afsanla bağların meyneli çeperlerine, yine aşmak isteyirem, uşak olmak isteyirem. Dokunan da her daşına, o kaygısız günlerime, men kayıtmak isteyirem. O afsane bağların meyneli çeperleri, yine aşmak isteyirem, uşak olmak isteyirem. Saadetim, kovuma bakın, odlar yurdum, sevgi dolu torpağımsa. O sehirli gecelerde, Hezer daybaşa yaşıyorsun. Saadetim, doğma bakayım, otlar yurdum, sevgi dolu torpağımsa. O sehirli gecelerde, Hezer'e dayanışamam. Hiç vakit senden ayrılmayan gözlerimdir ele ki. Saçlarıma sığal çeken neftetirli küleyleri, ay hele diyebilmediğim sözlerimdir ele ki. Kuşa kalan kapısıdır, hiç vakit senden ayrılmayan gözlerimdir ele ki. Saçlarıma sığal çeken neftetirli küleylerim, hele diyebilmediğim sözlerimdir ele ki. Uşağılığım gençliğim sen, kum üstünde şanılar tek, kumarlanan dizdim sen. Küçelerin karışıktı, dalanların dolaşıktı. Neçe ömrüm yattaşı sen, neçe kalbim sırdaşı sen. Uşağılığım gençliğim sen, kum üstünde şanılar tek, kumarlanan dizdim sen.
küçelerin karışıktı, dalanların dolaşıktı. Ay neçə ömrün yaddaşısan, neçə qəlbin sirdaşısan. Saadetim olma Bakı, odlar yurdu senin dolu torpağınsa. O sehirli gecelerde pezere kaymaşan ayçınsan. Saadetim olma Bakı, odlar yurdu sevgi dolu torpağımızdan. O sehirli gecelerde sezere paylaşamam aşırımızdan. Kemale Hamabiyeva burada iştirak edir, şiir yazıb Şəki haqqında. Yəni o mənə təqdim elədi, amma mən fikirləşdim ki, tələm-tələsik mahnı yazmaqdansa Şəkinin adına layiq, Şəkinin gözəlliyinə layiq öz vaxtında gələcək bir mahnını sizə təqdim eləyək. Bugün indi bu Bakı mahnısı səslənəndə mən məhz orada onu düşünürdüm. Amma Bakı hamımızın paytaxtıdır, hamımızın sevgisidir, ürəyidir və həmişə mən deyirəm ki, Bakı və Şəki elə bil ki, qohum şəhərlərdir. Onların həm arxitekturasında çox uyğunluqlar var. Elə bil ki, Bakı iri daşlarla tikilmiş şəhərdir. Şəki isə kiçik daşlarla, kərpiclərlə tikilmiş və çox oxşayırlar və hətta adları da iki hecalıdır və bənzərdirlər və söz verirəm ki, Şəki haqqında mahnı gələn dəfələrdə sizin ixtiyarınıza veriləcək. Bir də bir şeyə çox təəssüflənirəm. Mənim Şəkinin ən böyük insanlarından biri olan Bəxtiyar Vahabzadənin sözlərinə bəstələdiyim Gecələr romansı var və o orkestr tərəfindən dəfələrlə ifa olunub Azərinin ifasında. Təəssüf ki, bugün həmən ifaçı burada olmadığından bu mahnının biz oxuya bilmədik və çox yol boyu çox təəssüf eləmişəm ki, Bəxtiyar Vahabzadənin öz vətənində bunu bugün ifa eləsəydi çox gözəl olardı, amma qismət inşallah gələn dəfələrdə bu olacaq. İndi isə sizə orkestrin ifasında, bizim bu gözəl orkestrin ifasında mən istəyirəm elə fürsətdən istifadə edib onlara bir daha öz təşəkkürümü bildirim. Çox gözəl kollektiv, bizim sevimli kollektiv, hər bir ifaçısı, hər bir ifaçısının burada böyük rolu var. Yəni onların hər birinin əməyi var ki, bugün bu musiqi sizə belə gözəl çatdırılır və əlbəttə ki, maestro Teymur Göyçayeva öz xüsusi minnətdarımı bildirirəm. Hər zaman bizimlə olun, təşəkkür edirəm. Və indi sizə orkestrin ifasında Adagio və Ardıca Scherzo təqdim olunacaq. Bunlar da filmdən olan musiqilərdir. İlk musiqi, yəni hələ nəzərdə tutulan bir filmə yazılıb vətən haqqında həsrət mövzusudur. Əslində adı həsrətdir. Biz onu belə şərti olaraq adajı adlandırırıq. İkinci də yenə də filmə aid olan musiqidir və buyurun dinləyin. Thank
isə səhnəyə İlqar Muradovu dəvət edirik. Və qeyd edim ki, Şəki cəmaatının İlqar Muradova xüsusi sevgisi var və onlar bugün o İlqar Muradovu burada çox səbirsizliklə görmək istəyirdilər. Bu dünyanın nağıl bilək sözləri Kəmal Əbeyevanın dinləyə bilərsiniz. Hatıralar döndü yine o günlere. İstedim ki evvelki tek tutun senin ellerinden. Gözümüzde külümüzde neşe arzun içe istek, humarlanak hoşbehtlikten. Bu dünyanın ahıl bilek, bu dünyanın ahıl bilek. Gözümüzde külümüzde ne çağırsın içe istek, humarlamak hoşbehtlikten. Bu dünyanın ahıl bilek, bu dünyanın ahıl bilek. Sen, ben bir de hatireler, hemin küçe, hemin şehir. Bilirim ki hara gitsem, yine ben izleyirsem. O küçenin gölgesinde, o ağacın gölgesinde, yine beni gözleyirsem. Sen, ben bir de hatireler, hemin küçe, hemin şehir. Bilirim ki hara gitsem, yine beni izleyirsen. O küçenin dengesinde, o ağacın gölgesinde, yine beni gözleyirsen. Teşekkür ederim, teşekkür ederim. Çok sağ olun. İstedim ki evvelki tek yine bana rast gelesen. Güya elesen de buradan geçirmişsen tesadüfen. İstedim ki geri dönem, kaynar gözlerini görem, bakışlarından titreyem. Bu dünyanın ahıl bilek, bu dünyanın ahıl bilek. İstedim ki geri dönem, kaynar gözlerini görem, bakışlarından titreyem. Bu dünyanın ahıl bilek, bu dünyanın ahıl bilek. Sen, ben bir de hatireler, hemin küçe, hemin şehir. Bilirim ki
para gitsem, yine ben izleyirsem, o küçenin dengesinde, o ağacın gölgesinde, yine beni gözleyirsem, sen, ben bir de hatireler, hem in küçe hem in şehir, bilirim ki hara gitsem yine beni izleyirsem, o küçenin dengesinde, o ağacın gölgesinde, yine beni gözleyirsem. Bilirim ki hara gitsem yine beni izleyirsem, o küçenin dengesinde, o ağacın gölgesinde, yine beni gözleyirsem, yine beni gözleyirsem. Teşekkür ederim. Teşekkür ederim. İndi isə qarşınızda Azərbaycan musiqisinin daha bir maraqlı ifaçısını görəcəksiniz. Bilirəm ki, əksəriyyətiniz mənim özümü elə bu mahnı ilə tanıyırsınız. Tut ağacım. Bilirəm ki, bu mahnıya olan sevgidəndir, Aygün bəylərin ifasına olan sevgidəndir və mən onu səhnəyə dəvət edirəm. Tarda isə Arslan Növrəsli və əlbəttə ki, kamera orkestri.
şimdi indi yoksa o göylerde el tutmaya buldun kimi? Ne göğsüne neçe çarpaz ah çekmişim içe körpe buranı ben ezmişim. Bir gün şirin hatıralar sorarım seni gözleyeceğimi bilmemişim. De köksüne nece çarpaz dağ çekmişim. Nece körpe budalını ben ezmişim. Bir gün şirin hatıralar sorarım seni gözleyeceğimi bilmemişim. Geldik konsertin son ömresine. Sizin için bir mahnı ifadeleyeceğim. Biri varmış, biri yokmuş. Sözlerini sevinç olunan. Bir deliyorum ki biz sizinle yine de görüşeceğiz. Biri varmış, biri yokmuş. Thank you.
bir suyu ve uzak zamandı. İllerin fesillerin o yüzünde kaldı. Yollara, meçhullara karıştı. Bir kadına, bir adam, bir nahıl danıştı. Her şey oyunmuş, bu da bir sonmuş. Bu nahılda da biri varmış, biri yokmuş. Gün o gün olmuş, gün o gün olmuş. Ve o kadın sevmeyi unutmuş. Olmadı olmaz, seven ayrılmaz. Hatireler bizi rahat bırakmaz. Sevgin alınsa da, dünende kalsa da, kalanlar gidenleri unutmaz. Olmadı olmaz, seven ayrılmaz. Hatireler bizi rahat bırakmaz. Sevgin alınsa da, dünende kalsa da, kalanlar gideni unutmaz. Bir soyu ve uzak zamandı. İllerin fesillerin o yüzünde kaldı. Yollara, meçhullara karıştı. Bir kadına, bir adam, bir nahıl danıştı. Şey oyunmuş, bu da bir sonmuş. Bu nalda da biri varmış, biri yokmuş. Gün o gün olmuş, gün o gün olmuş. Ve o kadın sevmeyi unutmuş. Olmadı olmaz, seven ayrılmaz. Hatireler bizi rahat bırakmaz. Sevgin alınsa da, dünende kalsa da, kalanlar giderleri unutmaz. Olmadı olmaz, seven ayrılmaz. Hatireler bizi rahat bırakmaz. Sevgin alınsa da, dünende kalsa da, kalanlar gideni unutmaz. Kalanlar gideni unutmaz, kalanlar gedeni da, dünende kalsa da, kalanlar gideni unutmaz.